sənsən. Əgər sən hüquq bilsən, əgər sən hüququn üçün çalışsan, sən heç kim hüququn alından ala bilməyəcək. Labdəh və hükumət üsulü idarəti yarattı. Hakimiyyət millət meclisinin əlində idi. Parlamentdən etimad almadıqca heç bir hükumət iş başında qala bilməz. 1, 2, 3 əvvəl, demək qanun olur qədər. Qanına sədr seçildi. Qərar qəbul olundu. Deputatın yiyəsi prezident administrasiyasında əyləşən fərdlərdir. Nazirliklərdə oturan, onlara cavabdehlik daşıyan fərdlərdir. Deputatın yiyəsi icra hakimiyyətləridir. Hansı ki, icra hakimiyyətləri zamin duraraq, həmin o aparatdakı fərdlərə zaminlik duraraq o deputatları oraya yerləşdir. Məhər sizin özünüzə zamin duran kimdir? Biz bilmirik, bilirik. Dünz obyektinə çevrildi.
Zaten onsuz da polisi halk koruyor. Siz korumuz. Polis sizi koruyor. Polis halkın stabilliğini ve asayişini koruyor. Halk da polisi koruyor.